haldasınız və qeyd etdiyimiz kimi artıq Bakıdakı beynəlxalq konfrans baş tutub. Xarici İşlər Nazirliyi Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi və Londonda Link Europe Beyin Araşdırmalar Mərkəzinin təşkilatçılığı ilə baş tutur bu konfrans. Konfrans 2 gün davam edəcək və artıq səhər saatlarından konfransın panel iclasları və açılış mərasimi keçirildi və bir çox maraqlı və eyni zamanda da dünya ictimaiyyətini maraqlandıran suallar müzakirə olundu və yanımda Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri var Fərid Şəfiyev. Məhz konfransın əhəmiyyəti barədə, eyni zamanda burada müzakirə olunan mövzular barədə ətraflı cavabı ondan alacaq. Fərid bəy, xoş gördük. Azərbaycan növbəti dəfə beynəlxalq platformaya çevrilib və Bakı platformasından artıq bir neçə dəqiqə bundan əvvəl vacib ifadələr, vacib belə deyək nüanslar, mövzular səsləndirildi. Konfransın əhəmiyyəti nədən ibarətdir və biz bilirik ki, konfrans 2 gün davam edəcək. Hər 2 günlə bağlı belə deyək ətraflı və ümumiyyətlə müzakirə olunan mövzular, qatılan ölkələrlə bağlı ətraflı məlumatı sizdən alaq, buyurun. Elə ilk növbədə başlamaq istəyərdim ki, burada çıxış edən Misrin sabiq Xarici İşlər Nazirliyi qeyd etdi ki, Baku artıq yeni bir platformaya çevrilir. Konfransın da adı da Bandundan Bakıya. Yəni biz bilirik ki, qoşulma hərəkatının belə təməli Bandunda deməli əsası qoyulmuşdu. Və bu konfransın məqsədi həm bu 60 ilə bir nəzər salmaq, eyni zamanda qoşulma hərəkatının gələcəyini müzakirə etmək. Bilirsiniz, soyuq müharibəsindən sonra bir sıra ekspertlər, mütəxəssislər qeyd edirlər ki, artıq qoşulma hərəkatının yeri yoxdur. Artıq o bloklar da əhəmiyyətini itirib. Amma xüsusən bizim bölgədə biz görürük ki, kiməsə hansısa ölkəyə bir seçim etmək geosiyasi cəhətdən çox, hətta deyərdim, təhlükəlidir. Eyni zamanda ölkənin inkişafına da müəyyən bir xələl gətirə bilər. Azərbaycan bu seçimi edib, qoşulma hərəkatı qoşulub. Biz bu təşkilatın çərçivəsində fəal iş aparırıq. Qeyd etmək lazımdır ki, sədrlik zamanı biz bir sıra təşəbbüslə irəli çıxmışıq. Parlament şəbəkəsi, gənclər şəbəkəsi yaradılıb. Bugünkü bizim tədbirimiz yeni bir təşəbbüslə irəli çıxmaq. Yəni, qoşulma hərəkatının düşüncə mərkəzlərinin şəbəkəsini yaratmaq. Bu şəbəkə vasitəsilə həm təşkilatın üzərində qoyulan və yaranan problemləri müzakirə etmək, həm də siyasətçiləri vadar etmək ki, bu təşkilata daha çox dəstək versinlər. Fərid müəllim, biz qeyd edə bilərikmi ki, qoşulma hərəkatına üzv olan və üzv olmayan ölkələrin bax bu cür platformasının yaradılması günümüzün reallığında çox vacib idi. Bəli, biz bir gəndirən bir sıra məsələlər var. Rusiya-Ukrayna müharibəsi, globalizasiya, COVID-dən sonra post-COVID dünyası. Yəni, müxtəlif məsələlər bugün müzakirə olunacaq. Eyni zamanda qeyd edirəm ki, sabah Afrika günüdür və biz artıq ikinci ildir ki, bizim mərkəz, Beynəlxalq Münasibətlər Təhlili Mərkəzi və Xarici İşlər Nazirliyi Afrika günü ilə vacib bu tədbirləri keçiririk. Və hərdən bir soruşa bilər, Afrikanın əhəmiyyəti nədən ibarətdir Azərbaycan üçün? Mən hesab edirəm ki, çox böyük əhəmiyyəti var. 93-cü ildə BMT-də qətnamələr, o müvafiq qətnamələr qəbul olunanda bəzi Afrika ölkələri, bəzi yox, əksər Afrika ölkələri bizə dəstək oldular və müharibə zamanı 20-ci ildə və keçən ildə Azərbaycana qarşı təhlükə şurasında müəyyən cəhdlər var idi Fransa tərəfindən. Məhz Afrika və o cümlədən ümumiyyətlə qoşulma hərəkatının üzv ölkələri Azərbaycana dəstək göstərdilər və bu belə təşəbbüslə anti-Azərbaycan təşəbbüslərinin qabağını aldılar. Fərid müəllim, neçə ölkədən iştirakçılar var və əsasən hansı ölkələr bu tədbirə qatılıb? Bizim 20 ölkədən deməli xarici qonaqlarımız var. Afrika ölkələrdən Burkina Faso-dur, Mali-dir, Misir-dir. Deməli Asiya daha çox Körfəz ölkələrdən də Bahreyn-dir, Birləşmiş Ərəb Əmirlikləri. Bu ölkələrdən deməli düşüncə mərkəzlərin və yaxud da belə deyək xarici işlər nazirliklərinin nəzdində fəaliyyət göstərən
strateji araştırmalar departamentlerinin nümayəndələri iştirak edirlər. Çox sağ olun, təşəkkür edirəm. Qeyd edim ki, artıq bir neçə dəqiqə bundan əvvəl konferans başlayıb, açılış mərasimi də baş tutub və ilk panel iclası da baş tutub. Təbii ki, informasiya yeniləndikcə biz ətraflı məlumat verməyə çalışacaq. Bu saata bu qədər.